Hadisə necə baş verdi Asaka? Hadisə bir həftə deyə qızdırırdı, həkimə gətirir deyə qızılca deyə. Aha. Bir terman zadiyazı, iki dəfə gətmiş həkimə. Aha. Hər gün qızdırırdı, qızdırma 40 tan aşağı düşmürdü. Belə də axşam bəri nə rahat oldu, tezdən gətirir bura. Belə burada, bura çatanda rəhmətə getdi. Yəni peyvənd olunmuş deyə uşaq əvvəldən, yoxsa necə? Yox, yox. Peyvənd olunmuyor. Yox.